Qarabağın mədəni irsi. Şuşanın musiqi məclisləri. Şuşa əzəldən Azərbaycanın musiqi beşiyi, mədəniyyət mərkəzlərindən biri sayılıb. Hələ 19-cu əsrin ikinci yarısında Şuşada muğam məclisləri təşkil olunub. Musiqi məclisləri əsl sənətkarlıq məktəbinə çevrilməklə yanaşı bu sahənin inkişafına öz töhfəsini verib. Azərbaycan musiqisinin və muğam sənətinin inkişafında yeni-yeni xanəndələr və musiqiçilər nəslinin yetişməsində Şuşanın tanınmış musiqi xadimlərinin yaratdığı məktəblər də mühüm rol oynayıb. Onlardan biri 19-cu əsrin məşhur musiqişünası, klassik şərq musiqisinin mahir bilicisi, şair Xarrat Qulu tərəfindən yaradılıb. Xarrat Qulunun məktəbində səsi olan gənclər götürülüb, musiqi məclisləri təşkil olunub. Şərq musiqisinin əsasları, muğamlar, Azərbaycan el havalarını, düzgün oxumaq qaydaları öyrədilib. 1883-1893-cü illərdə Şuşada fəaliyyət göstərmiş bir başqa musiqi məktəbi isə Kör Xəlifənin məktəbi idi. Bu təhsil ocağı təxəllüsü Kör Xəlifə olan Molla Əli Molla Kəlbəli oğlu tərəfindən açılıb. Bu məktəbdə dini elmlərlə yanaşı şərq şairlərinin və mütəfəkkirlərinin əsərləri, klassik muğamlar, onların ifaçılıq xüsusiyyətləri, musiqi nəzəriyyəsi və praktikası, tar, kamança və digər musiqi alətlərinin ifası tədris olunub. Bir sözlə, Kör Xəlifənin məktəbində kamil musiqişünas və ədəbiyyatçılar yetişib. Bu da öz növbəsində klassik musiqinin daha da geniş təbliğinə rəvac verib. 1883-cü ildə Xarrat Qulu dünyasını dəyişəndən sonra görkəmli musiqişünas alim Mir Möhsüm Nəvvab Qarabaği muğam ustadı Hacı Hüsünün yaxından iştirakı ilə Şuşada yeni musiqi məclisi təşkil edib. Xanəndələr məclisi adlanan bu məclis uzun illər həm də musiqi məktəbi rolunu oynayıb. Yaradılmasında əsas məqsəd isə yeni xanəndələr nəsli yetişdirmək, bu sənəti xalq arasında geniş yaymaq və klassik Azərbaycan muğamlarını daha da inkişaf etdirmək olub. 19-cu əsrin sonlarında Şuşada Molla İbrahimin məktəbi də məşhur olub. Bu musiqi məktəbi daha çox dini xarakter daşıyıb. Yalnız məlahətli, gözəl səsli, poeziyaya xüsusi həvəsi olan istedadlı gənclərin seçilib götürüldüyü bu təhsil ocağında klassik muğamlardan dərs keçilib, fars, ərəb dilləri öyrədilib. Məktəbdə Qarabağın bir sıra musiqi xadimləri, xanəndələri, eləcə də dahi vakalçı Bülbül, Mehraloğlu Bahadır və digərləri təhsil alıblar. Molla İbrahimin məktəbi təxminən 1920-ci illərə dək fəaliyyət göstərib. Qarabağın mədəni irsi rubrikası CBC FM və Mədəniyyət Nazirliyinin birgə layihəsidir.